Salam olsun izləyən hər kəsə. Gəlin növbəti məsələmizin şərti ilə tanış olaq. Aralarındakı məsafə 990 km olan iki stansiyadan eyni zamanda qarşı-qarşıya iki qatar yola düşdü. Deməli, bu birinci stansiya, burada olsun ikinci stansiya. Bu stansiyalar arasındakı məsafə 990 kilometrdir. Deməli, yol məlumdur. Yəni, S məlumdur. İki qatar çıxıb və eyni vaxtda çıxıblar, bir-birlərinə qarşı gəlirlər. Birinin sürəti 90, deməli, birinciyə yazıram 90. Bir saata 90 kilometr gedir. O birinin sürəti isə bunun 6-da 5 hissəsi qədər idi. Yəni, birincinin sürətinin 6-da 5 hissəsi qədər idi. Bunu tapmaq üçün 90-ı bölürük 6-ya, vururuq 5-ə. Bu da eləyir 9 6-ya 1 dəfə, 30 6-ya 5 dəfə, 15, 15 də 5-ə vurduq, elədi 75. Deməli, ikinci qatarın sürəti saatda 75 kilometrdir. İndi bizdən soruşur, qatarlar neçə saatdan sonra görüşəcək? Deməli, qatarlar ikisi birlikdə bir yolu qət etməlidirlər. Yolun müəyyən bir hissəsi birinə, qalan hissəsi isə digərinə düşür. Deməli, onda biz sürətləri toplayırıq. 90 plus 75 bərabərdir 165. Artıq sürət məlum, yol məlum. Deməli, biz zamanı tapa bilərik. Bunun üçün 990-ı bölürük 165-ə bərabərdir 6. Deməli, 6 düşür. 6 dəfə 100-ün 600 eləyir. 6 dəfə 6-ın 360 eləyir. 6 dəfə 5-in də 30 eləyir. 360 ilə 600-ü toplayanda eləyir 960. 30 da orada. Deməli, 990. Deməli, 6 saatdan sonra görüşəcəkdir. Növbəti məsələmizin şərtində deyilir ki, aralarındakı məsafə 243 km olan iki şəhərdən eyni zamanda qarşı-qarşıya motosikletçi və velosipedçi yola düşdü. Deməli, iki şəhər var. Bunlar arasındakı məsafə 243 kilometrə bərabərdir. Bu şəhərlərdən bir-birinə doğru motosikletçi və velosipedçi yola düşüb. Motosikletçi burada olsun. Motosikletçinin sürəti 48-dir. Yəni, bir saata 48 kilometr yol gedir. Velosipedçinin sürəti isə bundan 4 dəfə az idi. Dəfə az deyilir. Deməli, 48-i bölürük 4-ə, düşür 12. Deməli, velosipedçinin də sürəti 1 saatda 12 kilometr imiş. Bizdən soruşur, 3 saat sonra onlar arasındakı məsafə nə qədər olacaqdır? Biz 48 ilə 12-ni toplayıb, 3-ə vurub, 243-dən 10 çıxa bilərik. Yaxud da biz düşünürük, 3 saata motosikletçi nə qədər yol gedəcək? Bunu tapmaq üçün 48-i vururuq 3-ə. Bərabərdir. 4, 2 yadda, 3 dəfə 4-ün 12, 2 də yadda 14. Motosikletçi 144 km yol gedəcəkdir. Bəs həmin müddətdə velosipedçi nə qədər yol gedəcək? Bunu tapmaq üçün 12-ni vururuq 3-ə, eləyir 36. İkisi birlikdə nə qədər yol gedəcək? Bunu tapmaq üçün bunları toplayırıq. 0, 1 yadda, 4, 3, 7, 1 də yadda 8, bu da 1. Deməli, ikisi birlikdə 180 km yol gedəcəkdir. Tutaq ki, bu gəldi, bura çatdı. Bu da haradasa gəlib, yəqin ki, bu daha az gələcək, bura gəlib çatıbdır. Bunlar arasında qalan yol budur. Deməli, bunu tapmaq üçün 243-dən çıxmalıyıq 180-ni. Bərabərdir. 3, 4-dən 8, 14-dən 8, 6. Deməli, bunlar arasında qalan yolun uzunluğu 63 km olacaqdır. Növbəti məsələmizdə deyilir ki, şəhərlə qəsəbə arasındakı məsafə 546 kilometrdir. Deməli, bir yol çəkirik. Bura şəhərdir, bura isə qəsəbədir. Və bunlar arasındakı məsafə 546 kilometrdir.
Şəhərdən qəsəbəyə sürəti 45 olan motosikletçi yola düşdü. Deməli, bu şəhərdən çıxıb qəsəbəyə doğru gedir və sürəti 45-dir. 3 saat sonra isə, deməli, bu 3 saat gedəndən sonra, bu 3 saata nə qədər yol getdi? 1 saat, 2 saat və 3 saat. Artıq bu motosikletçi 3 saat getmişdi. 3 saat gedəndən sonra isə qəsəbədən şəhərə sürəti 92 olan minik avtomobili yola düşdü. Deməli, buradan da minik avtomobili yola düşüb, sürəti də 92-dir. Neçə saat sonra onlar görüşərlər. Deməli, artıq bu yola düşəndə bunlar arasındakı məsafə azalmışdı. Bu qədər qalmışdı. Yəni, onda biz birinci motosikletçinin nə qədər yetdiyini tapmalıyıq 3 saata. Bunun üçün 45-i vururuq 3-ə. Eləyir 120, o da 15. 135 kilometr. Deməli, minik maşını yola düşəndə artıq motosikletçi 135 kilometr getmişdi. Bu da ümumi yolun azalmışdı onlar arasında. Deməli, nə qədər yol qalmışdı onlar arasında? 546-dan çıxırıq 135-ini. Qalır 1, 1, 5-dən 1, 4. Qalır 411. İndi bu 411 kilometri bunlar paylaşıblar. Deməli, bunun sürəti 45, bunun da sürəti 92 idi. Ona görə də birlikdə getdikləri üçün, qarşı-qarşıya gəldikləri üçün 92 ilə 45-i toplayacaq. 7, 9-dan da 4, 13. Deməli, ikisinin birlikdə sürəti 137 kilometrə bərabərdir. İndi bunlar arasındakı məsafə məlumdur, 411-dir. Sürət də məlumdur, 137-dir. Zamanı tapmaq üçün 411-i bölürük, 137-yə. Bu da bərabərdir, 3. Deməli, bunlar 3 saatdan sonra görüşərlər. Növbəti məsələmizin şərtində deyilir ki, aralarındakı məsafə 672 kilometr olan iki stansiyadan müxtəlif vaxtlarda iki qatar qarşı-qarşıya yola düşdü. Deməli, iki stansiya var. Birinci stansiya, ikinci stansiya. İki qatar qarşı-qarşıya çıxıbdır. Amma hansının nə vaxt çıxmağı haqqında heç bir məlumatımız yoxdur. Müxtəlif vaxtlarda yola düşüblər. Birinin sürəti 62-dir. Digərinin sürəti isə 75-dir. İndi deyir, ikinci qatar 300 kilometr getdikdən sonra birinci qatarla görüşüb. Deməli, bunlar arasındakı yol məlum idi, 672 idi. Birinci qatar 300 kilometr getdi. 300 kilometr getdi, tutaq ki, gəldi, çatdı bura. Bu 300 kilometr neçə saata getdi? Bunu tapmaq üçün bunun getdiyi yol məlum və bunun sürəti də məlumdur. 300-ü bölürük 75-ə. Düşür 4. Deməli, ikinci qatar 4 saat yolda olubdur. İndi bu qalan isə birinci qatarın payıdır. Tapmaq üçün ümumi yoldan, yəni 672-dən çıxırıq 300-ünü. Qalır 372. Deməli, birinci qatar 372 kilometr yol gedibdir. Və bu onun neçə saatə gedib, onun sürəti məlumdur. Bunu tapmaq üçün 372-ni qalan yolu, onun payına düşən yolu bölürük 62-yə. Bu da bərabərdir 6 dəfə. 6 dəfə 6-ın, 60-ın, 360, 6 dəfə 2-in, 12, bu deyil 372. Deməli, birinci qatar 6 saat yolda olubdur. İkinci qatar isə 4 saat yolda olubdur. Bizdən soruşur, qatarlardan biri o birindən neçə saat əvvəl yola düşmüşdü. Deməli, 6-dan çıxacaq 4-ü, qalır 2. Deməli, birinci qatar, ikinci qatardan 2 saat əvvəl yola düşmüşdü. Növbəti məsələmizin şərtində deyilir ki, A və B məntəqələri arasındakı məsafə 246 kilometrdir. Deməli, yazırıq A, bu da B. Bunlar arasındakı məsafə 246 kilometrdir. Saat 9:00-da sürəti 42 olan motosikletçi A-dan B-yə doğru yola düşüb. Deməli, buradan bir motosikletçi yola düşübdür. Sürəti 42-dir və saat 9:00-da yola düşübdür. Saat 11:00-da
Bİ məntəqəsindən motosikletçiyə doğru sürəti saatda 12 olan velosipedçi yola düşüb. Deməli, velosipedçi yola düşübdür, sürəti 12-dir və bu saat 11:00-da yola düşübdür. İndi bizdən soruşur, onlar neçə saatdə, saat neçədə görüşdülər? Saat neçədə görüşdülər? Deməli, əvvəlcə baxaq görək, bunlar yola düşmə vaxtları bir-birindən nə qədər fərqlənir? Birinci motosikletçi saat 9-da çıxmışdı, ikinci isə saat 11-də. Deməli, velosipedçi yola düşənə qədər motosikletçi 2 saat yolda olmuşdu. Onda əvvəlcə biz motosikletçinin 2 saata nə qədər yol getdiyini tapmalıyıq. Bunun üçün 42-ni sürəti vururuq motosikletçinin yolda olduğu zamana, yəni 2-yə. Bu da eləyir 84 kilometr. Deməli, bu yolun artıq 84 kilometrini motosikletçi getmişdi. Onda bunlar arasında nə qədər yol qalmışdı? Bunu tapmaq üçün ümumi yoldan, yəni 246-dan çıxırıq 84-ü bərabərdir. 6-dan 4, 2, 14-dən 8, 6, 1. Deməli, bunlar arasında qalan yolun uzunluğu 162 kilometrdir. İndi bunlar bu yolu neçə saatə gedərlər, yəni qarşılıqlı şəkildə gedirlər. Ona görə də biz bunların sürətlərini topluyuruq. 42 üstə gəl 12 bərabərdir 54. Deməli, ümumi sürətləri birlikdə olur 54 və gedəcəklər yolun uzunluğu da 162-dir. Bunda zamanı tapa bilərik. 162 böl 54, o da bərabər eləyir 3-ə. 3 dəfə 5-in 150, 3 dəfə 4-ün 12, o da 162. Bəli, eləyir 3 saat. Deməli, bunlar 3 saatdan sonra görüşəcəklər. Bəs 3 saatdan sonra saat neçə olacaq? İkinci çıxdığı vaxtdan hesablayırıq. Çünki birincinin çıxdığı vaxtdan getdiyi yolu buradan çıxmışdıq. 84-də çıxmışdıq. 11-də çıxmışdı. Deməli, 11-in də üstünə gələcəyik 3 saatı. Burada dəqiqə yoxdur. Saatla saatı toplayırıq. Bu da eləyir 14:00. Deməli, bunlar saat 2 tamamda görüşəcəklər. Növbəti məsələmizin şərtində deyilir ki, bir stansiyadan sürəti saatda 72 km olan qatar yola düşdü. Deməli, təbii ki, iki stansiya olmalıdır ki, qatar digərinə doğru yola düşsün. Deməli, bir stansiyadan buradan çıxıbdı, sürəti 72-dir və 3 saat sonra ona qarşı ikinci qatar yola düşdü. 3 saat sonra ikinci qatar buna doğru yola düşüb. Amma bu 3 saata qədər müəyyən məsafə gedibdir. Deməli, hər saatda 72 gedibsə, 3 saata nə qədər gedib, bunu tapmaq üçün 72-ni vururuq 3-ə. Bərabərdir 6:21, 216 kilometr. Sonra deyir, ikinci yola düşəndən 4 saat sonra onlar görüşdülər. Aha, deməli, artıq arada qalan məsafə azalmışdı və bunlar 4 saata bu yolu gediblər, birlikdə gediblər. Stansiyalar arasındakı məsafə 808 kilometr olarsa, ikinci qatarın sürətini tapın. Deməli, ikinci qatarın sürəti V-dir, biz onu bilmirik. Ümumi yolu bilirdik, 808-dir və bu 808-in 216-sını da qabaqcadan birinci qatar getmişdi. Deməli, 808-dən çıxırıq 216-sını. Qalır 2, ondan 1, 9, 7-dən 2, 5, 592 kilometr. Deməli, bunlar arasında qalan yolun uzunluğu 592 kilometrdir. Bunlar bu yolu ikisi birlikdə 4 saatdan qarşı-qarşıya gəliblər, 4 saatdan sonra görüşüb.